Qarabağda son günlər yaşanan proseslər artıq ermənilərdə qorxu və narahatlıq yaratmağa başlayıb. Martın 8-də Ermənistandan çəkilmiş qaz kəmərində qəzanın baş verməsi və həmin gündən bəri Xankəndi və ətrafının mavi yanacaqsız qalması durumu daha da ağırlaşdırıb. Alpas xəbər verir ki, hazırda Qarabağda elektrik və su problemi də mövcuddur. Azərbaycan tərəfi isə bir müddətdir Qarabağda yaşayan ermənlərə müraciət edərək inadçarlıqlarını buraxmalarını, Azərbaycan vətəndaşlığını qəbul edərək digər xalqlar kimi birgə yaşayışa uyğunlaşmalarını təklif edir. Lakin erməni tərəfi nəinki bu təkliflərə qulaq asır, hətta davamlı olaraq təxribatlara da əl atmağa başlayıb Qeyd edək ki, son bir neçə gündə Ermənlilər Qarabağ istiqamətində 100 dəfədən çox atəşkəsi pozaraq ordumuzun mövqelərini atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyi isə bəyan edib ki, düşmən təxribatının qarşısını almaq üçün onların mövqelərinə dəqiq zərbələr endirilir. Alpas xəbər verir ki, bir neçə gün əvvəl Ermənistanın keçmiş ambusmanı Arman Tanoyan Qarabağ'a gələrək ənənəvi yalanlarını davam etdirib. O iddia edib ki, Güy Azərbaycan ordusu Qarabağ boyunca hətta tanklardan istifadə etməklə hücuma hazırlaşır. Dünən isə Xankəndindəki separatçılar bildiriblər ki, "Tanoyan nağıl danışır. Heç bir yerdə Azərbaycan tərəfinin qoşunları cəmləştirdiyi hərbi texnika yığmır." Bu gün isə Erməni tərəfi daha bir iddia ilə çıxış edib. İddianın müəllifi Rapara qəzetidir. Qəzet yazır ki, Azərbaycan ordusu guya yeni hərbi əməliyyata başlamaq istəyir. Əməliyyatın hədəfi isə Xocalı rayonunun Pirlər kəndi ilə Kiçik Qala dərəsi kəndləri arasında yerləşən və strateji əhəmiyyət daşıyan Qaraquluq təpəsini işğaldan azad etməkdir. Onların iddiasına görə, əgər Azərbaycan ordusu sözü gedən təpənin nəzarətini alarsa, bu əsgəranın bütünlüklə nəzarət altına düşməsi deməkdir. Bundan başqa Qaraqülluq təpəsinə sahib olmaqla Xan kəndi istiqamətində bütün yollar nəzarət altına alınır və şəhəri götürmək asanlaşır. Azərbaycan ordusunun planı çox asandır. Əhalilə kəndləri tərk edir və onlar asanlıqla təpəni götürür. Bununla Daxan kəndinə Ağdam istiqamətindən gedən yol nəzarət altına alınır. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi davamlı olaraq Ermənlilərin Bu tip məlumatların həqiqətə uyğun olmadığını bəyan edir. Nazirlik ordumuzun hər hansı əməliyyat həyata keçirmək istəmədiyini, 10 Noyabr razlaşmasına sadiq olduğunu bildirir. Bundan başqa Azərbaycan Müdafiə Nazirliyinin Qarabağdakı qanunsuz silahlı dəstələrinin ləğv edilməsində vacib olduğunu, zərurət olarsa bunun üçün lazımi addımların atılacağını da istisna etmir. Elə son zamanlar düşmənin atəş nöqtələrini susturmaq üçün dəqiq zərbələrin endirilməsi də bundan xəbər verir. Ermənilər bir sadə həqiqəti qammır ki, Qarabağ Azərbaycan torpağıdır və orada yaşayanlar da Azərbaycan vətəndaşı hesab olunur. Münaqişə bitib və hazırda göstərilən müqavimətin heç bir mənası yoxdur. Onlar dinc şəkildə Azərbaycanın tərkibində yaşamaq barədə düşünməli, qanunsuz işlərdən əl çəkməli və silahı yerə qoymalıdırlar. Əks təqdirdə ağibətlərinin yaxşı olmayacağı gün kimi aydındır.